Salam mənim əziz izləyicilərim. Bugün mən sizə öz üsulumla acıko hazırlayacağım. Bunun üçün bizə nə lazım olacaq? Pomidor, qırmızı, qırmızı biber, qırmızı acı biber, sarımsaq, cəfəri, süd. İndi mən sizə deyəcəm, nə qədərə, nə qədər hamısından əlavə edirəm. 5 kilo qırmızı pomidora, 4 kilo qırmızı biber, 5 dənə acı biber, 3 dənə 3 baş, böyük baş sarımsaq, 3 dəstə cəfəri, 1 dəstə süd. Mütləq pomidorun və qırmızı biberin qabığı soyulmalıdır. Mən sizə göstərəcəm indi necə eləyirəm. Pomidoru götürürük. Baxın, mən belə edirəm. Gördüyünüz kimi belə elədim və bunun üstünə qaynar suyu əlavə edirəm ki, qabığı rahat çıxsın. 30 saniyə, 1 dəqiqə gözləyirəm. Gördüyünüz kimi, 1 dəqiqə də keçmədi, qabıqları belə qəşəng asanca soyulur. Gördüyünüz kimi, pomidorlarımız çox asanlıqla qabıqlarından soyuldu. Keçirik qırmızı biberimizə. Mən qırmızı biberi götürüb üstündə belə bıçaqla bir iki yerindən belə çərtirəm. Hamısını atıram bir qabın içinə. Üstünə eyni qaydada qaynar suyu dökəcəm, biraz saxlayacağım. Bir dəqiqəyə sonra çox asanlıqla qabıqları soyulacaq. Suyunuz da çox qaynar olmalıdır. Gördüyünüz kimi qabığından belə rahatlıqla, asanlıqla çıxır. Hamısını bu qaydada soyacağım. Və sonra sizə deyəcəm, davamı necə olacaq. Biberlər sərt olduğu üçün çox su qabığından ayrılmadı. Amma narahat olmayın, biz onsuz da ət maşınından keçirəcəyimiz için hamısı içində parçalanacaq. İndi mən başlayıram biberləri ət maşınından keçirməyə. Bir de ki, gideri, onun içini də təmizlədim tərtəmiz, onları da keçirəcəm. Pomidorları mən belə doğrayıb birazcık suyun sığıram ki rahat olsun maşından keçirməyə. Sonra bu suyunu əlavə eləyəcəm yenə qazanın içinə. Ət maşından keçirtdim. Sonuna gəlirik. Bax, pomidorları əzdiyim o suyu çıxdığını belə süzgəcdən keçirirəm ki, tumları çox çıxmasın. O suyu da bura əlavə edirik. Göyərtini mən maşından keçirmirəm. Onun üçün əllə doğrayıram. İlk öncə bu sərt tərəfini götürürəm. Göyərtilərimi doğradım. Bunu indi mən əlavə eləmirəm. Sona yaxın əlavə eləyəcəm. İndi bu acikaya birazca duz əlavə edirəm, qoyuram qaynamağa. Qaynadıqdan sonra
yavaşça altın azaldırıq, az xodda pişir. Gördüyünüz kimi acikomuz qaynayır. İndi mən göğərtini əlavə eləyəcəm. İndi mən duzuna da baxacağım. Əgər çox duzlu isə bu kifayətdir. Az isə duzu özünüz öz arzunuza görə tökə bilərsiniz. Görürsünüz necə dadlı, çox gözəl alındı. Dadına baxdım, duzu da yerində. Biz buna bir çay qaşığı şəkər tozu kəsot əlavə edirəm ki, bankaları zakatqalayanda atmasın. Əlavə elədim şəkər tozunu. 5 dəqiqə qaynasın, ondan sonra bankalara tökməyə başlayacağım. İndi biz bu acikonu bankalara dolduracağız. Mən belə rezbalı zakatkada bankası için götürürəm, bağlayıram kışka. Belə rezbalısını da götürə bilərsiniz. Kimin evində necə banka var isə? Qoyuram qaynamağa. Altına da belə bir dəsmal atıram ki, bankaları düzdüyümüzdə partlamasın. Bankaların qapağını örtdüyümdə belə dizirəm hamını içinə. Bu 10-15 dəqiqə qaynamalıdır. Ondan sonra alırıq qazandan, bükürük, qalır sizə qışlığa qəşəng acikon. Qaynar suyun içində qaynadıqdan sonra mən bunları hamısını çıxartdım. İndi yaxşıca bağladım. Tərs çevirəcəyik, isti bükəcəyik bunları. Səhərə qədər qalacaq. Səhər üstün bükdüyünüzü götürərsiniz və ləzzətli yiyərsiniz. Kanalıma abunə olmayı unutmayın. Görüşənə dək sağ olun. I know you want to.